bu sövhüşü yığışdıra. Çünki bu sövhüşlərin hamısının arxasında bu liderlər durur. Hamısının özünün əksər partiya sədrlərinin özlərin troll ordusu var. Ondan sonra ə, bu trolları ortadan qaldıraq, bu sövhüş maşınalarını yığışdıraq, bir-birimizi söydürməyək və bəlkə də ə, ən az o prinsipal məsələlərdə bir-birə gəlmək üçün bir müqavilələr imzalayırıq. Heç nə baş vermir axilət bəy. Hərə ə, Sizin özünüz də bəzən orada belə zəifdir ki, gündə 2-3 efer, 3 efer, bəzən həftədə bir dəfə, 10 gündə bir eferdə çıxdırıb danışdıq. Məsələn, üçün hər öz mövqeyini qoydu. O bəzən də çox belə normal qəbul olunan mövqeyə, o sizdə də var, orada da var. Biz danışırıq. Burada biz heç kimə demirəm, amma ümumi milli və ümumxalq mənəfəətləri baxımından açılacaq məncə açılmalı olan addımlar var və kimsə də bunun üstlənməli də kimsə bunun biraz da üstünə görə bilib. Biraz özündə haqq bilir. Bu məsələləri eləmək mümkündürmü? Yoxsa o da mümkün deyil? Yəni ən azı müxalif cənada bir durulma yaratmaq, həm də cəmiyyəti toparlaya bilmək üçün bir 3-5 üç, müxalif liderin bir aradaya çıxılması, oturub bir müttəfiq formasında şəkil çəkməsi, cəmiyyətə təqdim belə fürs mümkündürmü belə bir şey? Üşpeshli dərəb müttəfiq kimi bir şəkil çəkiləndə siz bildiniz o sat var, elə Qaraqurov var. O dəqiqə söyüş, təkzir, aşağılama bir kampaniyası e, e, başlayırlar. Bu elə bilirlər bunlarla öz etirazlarını da soyudular. Xeyr dərəcədə bunlara dəstək verən, o Qaraqurovu da dəstək verən xüsusi bir təbəqə var. O deyət zombi ordusu var, elə yaradılar bunları. Sərdar bey zaman etibarı ilə bu müddət ərzində misal 93 götürəm ki deyib, bir öyü zaman keçmir. Bizim ömrümüz, insan ömrü azdır. Ammasına baxanda bu işlərin kökü ora gedir. 90-cı illərə gedir. 90-cı illərdə, 93-cü ildə illər hakimiyyəti təhrif edib getdilər. Həmin bax ucu ora gedir. Dünyada baxdı, gördü ki, Azərbaycanda o vaxt belə idi ki, 90-cı illərdə vəziyyət bundan artıq dərəcədə pis idi, amma insanlarda bir ümid vardı. Sonra bütün dünyada baxdı, gördü ki, bunların digər demokratik dəyərli bu cami, ə, hərəkət oldu, proses oldu, bir hakimiyyət gəldi. Bu hakimiyyət özünü bu hakimiyyət hakimiyyəti qoruyub saxlaya bilmədi. Yəni deyək ki, adamlar hakimiyyətə gəldi. Bunlar inzibati amil deyim metodundan istifadə elədi. Öz hakimiyyətini möhkəmlətdi. Prosesə apardı və xeyir müddət keçdi. Deyək ki, bu xarici ölkənin Azərbaycanın missiyaları var. Buna da siyasi təşkilatlarla əlaqə qurdu, danışdı. Üm ümürlükdə nəticə etbə bilə və Azərbaycan müxalifətinin, Azərbaycan cəmiyyətinin bu günlə düşməsində in zamanda həm də bu kənar güvərlə böyük təsir oldu. Hər saxta seçidən sonra bütün iri dövlətlər hər saxta seçiyə dəstək verir. Yəni Azərbaycan müxalifəti yalnız Azərbaycan hakimiyyəti ilə deyil, həm də de iri güclərlə mübarizə apardı və təbii ki, iri güclərə Azərbaycan müxalifətinin güc çatmaz. Yəni ölkədə bu hakimiyyətin dəyişməsi üçün, vəziyyətin dəyişməsi üçün yalnız ölkə daxili şərtlər əsas deyil, həm həm də ölkədən kənardakı şərtlər, şərtlər önəmlidir. Yəni bunu da nəzərə alaq. Obyektiv surətdə. Və neçəldik? Yazırsız, pozursuz, deyir, haqqı deyirsən. Nəsə də dəyişə bilməsin, düzdür? Onu nəzərə alıb o vəziyyəti dəyişmək üçün kənar şərtlər var. Bunlar da uyğun olmalıdır. İndiki halda deyək ki, mövcud təchizatın altında hər şey var. Maliyyə var, qordu var, qoşun var. Beynaha qələbələr yüksək səviyyədə. Deyək ki, münasibətlər normal. Bütün bunlar bunun bu hakimiyyəti gücləndirir. Hökumətin əlində bu güc var. Hakimiyyət bir də çalışır ki, bir, bir yol, nə, hansı yoldur? Nə birisi deyir ki, ölkədə deyək ki, çevriliş olsun, dəyişikliklər olsun filan, özləri eləmirlər. Kimisə deyir ki, güldə qabaqına verilir. Biz yerli ölkədə çarşa demokratiya olan vəziyyət dəyişəcək. Hakimiyyət demokratiya olunur, dəyişəcək. Bu üçündəfələrlə bir ihtilal oldu. Son çoxlu bir diliklər oldu. Birliklər də hakimiyyətin əlində vəsait var, imkan var. Təbii ki, imkan çatan kimi bunları sıradan çıxartdı, ləğv etdi. İndi bu da bir növbəti bir mərhələdir. Mən düşünürəm ki, təkcə şey yeni nəsil artıq yavaş-yavaş bu yeni nəsil məsuliyyətinə götürməlidir. Çünki köhnə siyasi cəmiyyətdən çıxmış adamların əksəriyyəti yaşlaşıb. Üz çox çox dəyək ki, orta yaş olsun, biraz bundan yaşlı olsun. Bu yeni nəsil ortaq olmalıdır, təsirlər olsun ki, bu yeni nəsil də edə bilirlər ki, siyasiyyətdən iyrənib, yeni nəsil siyasətə gəlmir. Həə bu problem bir ciddi bir problemimiz budur. Yəni Biz alternativ yaratmaq üçün yeni nəsil güvraya çıxartmalıyıq. Yoxsa mən tutum, mən yaxışım, mən buraxım olmaz. Bu yer nəsil gəlmədiyi üçün, çətin gəldiyi üçün, deyək ki, siyasi perspektiv olmadığı üçün ona görə ki, yona adamlar qalır. Azərbaycan hökumətinin də indi indi məsəl üçün bu hökumətin içində də ağlı adamlar var. Bunlar da deyir ki, deyək ki, müxalifəti sıradan çıxartmaqla vəziyyət düzəlməz. Bu müqəddəs yerə boş qalır. Müxalifat verir, dünyanın hər yerində verir. Yəni əksilərin bir vəhdəti qanunluvar. Sən müxalifət sıradan çıxardarsansa da, süni müxalifat yaradarsansa da və ya da ki, onun yerinə bir başqa siyərlərsə, onunla mübarizə aparmaq məcburiyyətindəsən. İndi yalnız 800 min üzvü var. Avropada 7 nəfər sürüşdüyən var. Ölkəsinə gələ bilmir. Ona görə bu hakimiyyət çalışmalıdır. Ölkədə müxalifat güclü olsun. Və bu hakimiyyət adətən ki, elə deyirlər ki, Finlandiyası hakimiyyət iddiasında da ölürlər. Pisdir sizi də buraxın getdin də. Hökumətin öz içində də görürsüz Sərdar bəy, yenə adamları vermirlə qabağa. Və bu Ədalət və Ədliyyənin şöbəsində xeyir dərəcədə cavan, cavan oğlanla, cavan uşaqlar var. Baxırsan ki, A B 1 dərəcəsi olan da var, filan da var. Bu parlamentdə olan o yıpranmış misaşını Elman Məmmədov kimi, nə bilir, çoxlu adamlar var. Qafarov, Məfaruzat bunlarla kimi danışa bilmirəm adamların əvəzinə. Bu cavan uşaqlar xarici təsirləri də var, qabiliyyətləri var, bunu da bilmirəm. Yəni bu hökumət ilkçalarımız kimi yerliyin qabağını kəsəcək.